Bizimland.com sponsorluğu ilə təqdim edir. Evinizdə oturaraq, heç bir yerə getmədən, rahat şəkildə, heç bir iş qrafiki olmadan siz də belə yox, belə qazanclar əldə etmək istəyirsinizsə, videonu axıra kimi izləyin. Videonun aşağısında və yuxarısındakı linkdən daxil olaraq kanala keçid edə bilərsiniz. Azərbaycanın 1 nömrəli mətbəx kanalı olan Fatimə Mətbəxdə kanalına abunə olaraq yeni ləzzətli yemək və bişimlərin necə hazırlandığını öyrənə bilərsiniz. YouTube-da Fatibə Mətbəxdə yazaraq yada videonun aşağısında və yuxarısındakı linkdən daxil olaraq kanala keçid edə bilərsiniz. Kanala keçid edərək ləzzətli bişimlərin keyfini çıxarın. Qoc, ehtiyatlı olun. Bu gün əvəllər sizi və yaxınlarınızı çaşdıran bir çox suallara cavab almaq şansınız olacaq. Bu yaxınlara qədər tanış görünən və yeganə doğru saydığınız yanaşmalara yeni nəzər salmaq mümkün olacaq. Mümkündür ki, bəzi köhnə işləri yerindən tərpətmək və onları uğurla tamamlamaq üçün bir yol tapasınız. Gün kiçik çətinliklər olmadan çətin keçəcək, ancaq onlar üçün narahat olmayacaqsınız. Bəzi qoçlar yollarında yaranan maneələri o qədər həvəslə dəf edəcəklər ki, gözlədiklərindən daha yaxşı nəticələr əldə edəcəklər. Təmbəl olmayın. Gələcəklə bağlı planlar qurun, ətalətdən qurtulun. Yeni işgüzar perspektivlərə qovuşa bilərsiniz. Bir zamanlar yol verdiyiniz səhvləri təkrarlamamaya çalışın. Gün yeni işlər görmək üçün münasibdir. Onlarla məşğul olmaq üçün lazım olan bütün məlumatları tez əldə edəcəksiniz və köməkçiləri tapmaq asan olacaq. Bir çoxları əvvəllər ümid etmədikləri dəstəyi alacaqlar. Bürcün bəzi nümayəndələri faydalı iş əlaqələri əldə edəcəklər. Maliyyə məsələlərində ehtiyatlı olmaq lazımdır. Siz israfçılığa meylli olacaqsınız, fırda şeylərə xeyli pul xərcləyə bilərsiniz. Ağşam saatları ən yaxın insanlarla keçirilməlidir. Onlarla ünsiyyət xüsusi ilə xoş olacaq. Sevgi məsələlərinə mülayim yanaşın. Bu həm mövcud olan əsəbiliyinizi azaldar, həm də işlərinizin yaxşılaşmasına təkan verə bilər. Qohumluq münasibətlərinə xüsusi fikir verin. Buğa günün başlanğıcı kiçik anlaşılmazlıqlar, uğursuz hadisələr olmadan çətin keçəcək. Buna görə də planlaşdırılan işi təxirə salmalı, istədiyinizdən tamamilə fərqli bir şey etməli olacaqsınız. Lakin müsbət tendensiyaların təsiri tezliklə artacaq, bütün çətinliklər keçmişdə qalacaq. Çox xoş xəbərlər, ardınca maraqlı təkliflər alacaqsınız. Həddindən artıq işləməməyə çalışın. Gün yorucu dərslər və ağır işlər üçün çətin ki, uyğun olsun. Ancaq yaxınlarınızla ünsiyyət üçün əlverişli olacaq. Onlarla asanlıqla ümumi dil tapa bilərsiniz. Düşünülmüş addım atın, təmkinli olun. Əvəllər yarımçıq qalmış işi başa vurun. Yaxın ətrafınızdakı insanların öhdəsindən gələ bilmədiyi problemi həll edəcəksiniz. Səfər və ya gəzinti istisna deyil. Gün görüşlər və danışıqlar üçün əlverişli olacaq. Çox fərqli insanlarla asanlıqla ortaq dil tapacaqsınız. Adətən demək olar ki, heç kimin sevməyənlərində də xoş təsirat yaradacaqsınız. Maraqlı iş təklifləri ala bilərsiniz. Bəziləri öz istedadları üçün gözlənilməz istifadə sahələri tapacaqlar ki, bu da başqalarının heyranlığına səbəb olacaq. Əsas odur ki, düzgün prioritet verin və xırda şeylərdən narahat olmayın. Təəssüf ki, günorta saatlarında və başqa vaxtlarda əhəmiyyət vermədiyiniz xırda problemlərə çox önəm verməyə meylli olacaqsınız. Əhəmiyyətli qərarlar qəbul etməmək daha yaxşıdır. Emosiyaların təsiri altında səhv edə bilərsiniz. Hər mənada uğurlu təqvimdir. Öz gücünüzə etibar edin. Çünki göy qubbəsi sizə elə bir enerji verəcək ki, bütün maneələri dəfədə biləcəksiniz. Axşamsa sürprizlər gözlənilir. Əkizlər, fırda məsələlərdən və təsir edə bilmədiyiniz problemlərə görə narahat olmasanız, gün yaxşı keçəcək. Günün əvvəlində kifayət qədər zəif olan müsbət tendensiyaların təsiri zaman keçdikcə artacaq. Buna görə də vacib bir iş planlaşdırırsınızsa, vaxt ayırın, uyğun anı gözləyin. Ulduzlar bu gün xüsusilə xidmət sektorunda çalışan əkizlər, eləcə də ictimai layihələrlə məşğul olan, başqalarına kömək edən bürc nümayəndələri üçün əlverişli olacaq. Bürcün bu tür nümayəndələrinə çox xoş tanışlıqlar, uzun müddət xatırlayacaqları görüşlər gözləyir. Problemlərin öhdəsindən rahatlıqla gələcəksiniz. Geniş miqyaslı işə başlamaq olar. Amma bunun üçün ilk növbədə həm fikirlərinizin sizi yalnız sözdə dəstəkləməyəcəyinə arxayın olun. Gün parlaq və qeyri-adi olacaq. Yeni bir işə başlamağa hazır olduğunuzu hiss edəcəksiniz və əvəllər yalnız təsəvvür edə biləcəyiniz işlərin öhdəsindən mükəmməl gələcəksiniz. İntuisiya bir çoxlarının əvvəllər anlasha bilmədiyi insanlarla ortaq dil tapmasına kömək edəcək. Köhnə əlaqələri bərpayadan, mübahisədən sonra barışa bilərsiniz. Bu gün göstərdiyiniz əzmkarlıq və qətiyyət hər kəsin zövqünə uyğun olmayacaq. Uzun müddət sizə gizli paxıllı qedən insanlar ən incəsək səslə narazılıq edəcəklər. Bu gün uğur qazanmağınıza baxmaq onlar üçün xüsusilə dəzülməz olacaq. Passiv gündür. Hansısa qeyri-adi hadisəni gözləməyə dəyməz. Yaxşı olar ki, üzərinizə düşən adi işlərin həlli ilə məşğul olasınız. Məffi görüşləri və səfərləri təxirə salın. Xərçəng günün sizd dostlar və digər yaxın insanlarla görüşlər, planların müzakirəsi üçün əlverişli olacaq. Sis son vaxtlar çox az olan çoxlu məntiqli və faydalı məsləhətlər və sadəcə dəstək sözləri eşidəcəksiniz. Səfərlər yaxşı alınacaq, xüsusən də sizi yaxşı dostlar müşayiət edərsə. Günün ikinci yarısında istənilən işdə daha diqqətli olmalısınız. Maliyyə məsələləri xüsusi diqqət tələb edəcək. Bu, düşündüyünüzdən daha çətin ola bilər. Ona görə də vaxt ayırıb hər şeyi düşünmək vacibdir. Amma romantik münasibətdə sadəcə intuisiyanıza etibar edə bilərsiniz. Günün ilk yarısında ehtiyatlı olun. Nəzərdə tutduğunuz görüşdə diqqətli davranın, qarşı tərəfin mövqeyini nəzərə alın. İşdə irəlləyiş və karyera yüksəlişi üçün münasib zamandır. Fəqət illüziyalara qapılmayın. Emosional davransanız problemlərlə qarşılaşacaqsınız. Sürprizlərə hazır olun. Əlbəttə ki, işlər plana uyğun getməyəcək, amma siz özünüzü itirməyəcəksiniz və mövcud vəziyyətdən maksimum yararlanmaq üçün bir yol tapacaqsınız. İmprovizasiyalarınız uğurlu olacaq. Hər hansı bir işə yaradıcılıqla yanaşmaq bacarığı sayəsində başqalarının bacarmadıqlarını öhdəsindən gələcəksiniz. Yəqin ki, maliyyə məsələlərini uğurla həll edəcəksiniz. Gözlənilməz mənbələrdən narət maliyyə daxil olmaları istisna edilmir. Günün ikinci yarısı ünsiyyət üçün xüsusi ilə əlverişli olacaq. Əgər kiminsə xoşuna gəlmək istəyirsinizsə, günortadan sonra həmin adamı görməyə və ya onunla danışmağa çalışın. Elektrik və digər avadanlıqlarla ehtiyatlı davranın ki, xəsarət almayasınız. Digər sahələrdə elə bir çətinliyiniz olmayacaq. Axşam saatlarına ürəyinizə yaxın dostlarla gəzintiyə həsr edin. Şir günün əvvəlində müsbət əhval-ruhiyəyə köklənmək çətin olacaq. Başqa vaxt sadəcə diqqət etməyəcəyiniz kiçik problemlər sizi əsəbiləşdirəcək. Hər hansı bir xırdalıqdan narahat ola bilərsiniz. Ancaq artıq günün ortasında sizi başqaları üçün xüsusilə cəlb edəcəy edən nikbinlik və özünə inam sizə qayıdacaq. Çoxlarının bir-birini daha yaxından tanımaq istəməsi təəccüblü olmayacaq. Bəlkə də dostluq və ya romantik münasibətlərin başlanğıcı qeyd olunacaq. Yeni münasibətlər çox parlaq duyğular verəcək. Planlardan birinin aktiv şəkildə həyata keçirilməsi üçün əlverişli gündür. Kəsilmiş münasibətləri bərpa etmək şansınız olacaq. Evə qeyri-adi əşya almaq üçün münasib gündür. Günün ikinci yarısında az miqdarda gəliriniz olacaq. Gün anlaşılmazlıqlar olmadan keçməyəcək. Onların çoxu iş yerində yaranacaq. Ancaq bu işlərin öhdəsindən vaxtında gəlməyinizə və başladığınız işi uğurla başa çatdırmanıza mane olmayacaq. Maliyyə məsələlərini həll etməyə tələsməyin, bəzi vacib detalları gözdən qaçırmaq riskiniz var, amma gələcək əməkdaşlıqla bağlı danışıqlar uğurlu olacaq. Maraqlı təkliflər alacaqsınız. Şəxsi münasibətlərdə müsbət meyllərin təsiri üstünlük təşkil edəcək. Bəzilərini çox xoş sürprizlər gözləyir, çoxdan ki çılğın arzularınız gerçəkləşə bilər. Günün birinci yarısında nəzərdə tutduğunuz perspektivlərin müəyyən hissəsini həll edə biləcəksiniz. Nahardan sonra isə yalnız neytral mövqe tutmalı, riskdən uzaq olmalısınız. Qız, bu gün siz xüsusilə aktiv və tamamilə yorulmaz olacaqsınız. Buna görə də gün müstəsna dərəcədə məhsuldar olacaq. Çətin də olsa, tamamilə yeni bir işə başlamaq üçün əlverişli zamandır. Siz necə uğur qazanacağınızı tez anlayacaqsınız. Gözlədiyinizdən daha yaxşı nəticələr əldə edəcəksiniz. Ətrafınızdakı insanlar həmişə sizinlə ayaqlaşmayacaqlar, ancaq lənk dostlarınıza və digər yaxınlarınıza qəzəblənməyəcəksiniz. Yolda çətin anlar olacaq, lakin sizə lazım olan hər şeyə sahib olduğunuzdan əmin olsanız və yolunuzu diqqətlə planlaşdırsanız, demək olar ki, onların qarşısını almaq olar. Xırda səhflərə və yarımçıq işlərə yol verməyin. Qeyri-rəsmi ünsiyyət, dostlarla görüş, romantik münasibətlər baxımından yaxşı gündür. Diqqət mərkəzində olacaqsınız və bu ürəyinizcə olacaq. Özünüzə çox diqqət çəkməməyə çalışın. Bu kölgədə qalmaqla əhəmiyyətli uğurlar əldə edə biləcəyiniz günlərdən biridir. Məsləhət üçün kiməsə müraciət etməzdən əvvəl əmin olun ki, bu adamın təcrübəsinə və bilyinə həqiqətən etibar etmək olar. Bu gün ətrafınızda öz nailiyyətlərini və qələbələrini şişirtməyə meylli insanlar xüsusilə çox olacaq. Günün ikinci yarısı xüsusilə məhsuldar olacaq. Siz bir anda bir neçə işin öhdəsindən gələcəksiniz və onların arasında əvəllər çoxlarının imkanlarından kənar olanlar da olacaq. Bununla belə həddindən artıq işləməməyə çalışın. Təxminən saat 14-ə qədər ümumi əhvalınız süst olduğundan bütün ciddi işlərinizi təxirə salın. Sonrakı müddətdə isə maliyyə uğurlarınız gözlənilir. Uzaq yola çıxmayın. Tələsiz, siz dayanmaq istəməyəcəksiniz və qətiyyətlə hərəkət etməyən, təşəbbüs göstərməyən başqalarını ruhlandırmağa başlayacaqsınız. Bununla belə bütün planları həyata keçirmək üçün kifayət qədər enerjiniz olmaya bilər. Buna görə də qüvvələri ağlabatan şəkildə bölüşdürməyə çalışın. Yaranan bütün problemləri həll etməyə dərhal tələsməyin. Bu gün ailə hadisələri üçün əlverişli zamandır. Qohumlarla görüşlər xoşunuza gələcək və əvvəllər aranızda fikir ayrılıqları olubsa, beləm bu gün başa biləcəksiniz. Axşam gözlənilməz xoş xəbərlər sizi sevindirəcək. Haqqında narahat olduğunuz insandan da yaxşı xəbərlər alacaqsınız. Ən vacib məsələləri özünüz həll etməyə çalışın. Bu gün vacib işləri başqalarına həvalə etmək düzgün olmayacaq. Maliyyə və əmlakla bağlı hər şeydə intuisiyanıza etibar etməlisiniz. Dostların məsləhəti kömək etməkdən daha çox sizi çaşdıracaq. Günün ikinci yarısında maraqlı tanışlıqlar vəd edilir. Hobbiləri və baxışları sizinkindən əhəmiyyətli dərəcədə fərqli olan insanlarla asanlıqla ümumi dil tapa bilərsiniz. İnkişaf xoş və faydalı olacaq, bəlkə də dostluq və ya romantik münasibətlərin başlanğıcı olacaq. İhtiyarınızda olan bu təqvimdə işgizarlığınız kifayət qədər artacaq. Bu səbəbdən də şəxsi büdcənizi qorumalısınız, fəaliyyət istiqamətlərinizi dəqiqləşdirməlisiniz. Yeni təkliflərə razı olmayın. Əqrəb gün gərgin və olduqca yorucu olacaq. Mümkündür ki, öz işlərinizi təxirə salaraq başqalarının problemlərini həll etməli olacaqsınız. Bundan sövq almayacaqsınız. Ancaq şikayət etməyəcəksiniz və hər şeyi mümkün qədər tez həll etməyə çalışacaqsınız. Və yaxşı nəticə verəcək və daha maraqlı fəaliyyətlər üçün kifayət qədər vaxtınız olacaq. Köhnə tanışlarla, uşaqlıq və gənclik dostları ilə görüş xoş olacaq. Köhnə əlaqələrin bərpası üçün əlverişli gündür. Uzun müddət kiminləsə ünsiyyət qurmasanız belə, indi anlaşmaq asan olacaq. Söhbət üçün çox maraqlı mövzular tapılacaq. Aqressiv olmaqla özünüzə artıq problemlər yaratmayın. Sevdiklərinizə qarşı həddən artıq tələbkar olmayın. Məişət problemlərinin həlli çətin olacaq. Səhhətinizə diqqət yetirin. Gün ünsiyyət üçün əlverişli olacaq. Qeyri-adi görüşlər, maraqlı tanışlıqlar sizi gözləyir. Əvəllər münasibət qurmaq mümkün olmayan insanlarla ünsiyyət qurmaq təəccüblü dərəcədə asan olacaq. Bir çoxları əvəllər fərq etmədikləri istedad və fəzlətlərinizə diqqət yetirəcəklər. Ola bilər ki, tezliklə sizə maraqlı təkliflər gələcək çətinlik çəkmədən gündəlik problemlərin öhdəsindən gələcəksiniz. Ancaq yeni bir iş götürsəniz, çətinliklər yarana bilər. Ancaq başladığınız işdən əl çəkməyəcəksiniz və ehtiyacınız olan hər şeyi mümkün qədər tez öyrənməyə çalışacaqsınız. Yaxınlıqda həm məsləhət verməyə, həm də kömək etməyə hazır olan insanlar olacaq. Maraqlı görüşlər yolunuzu gözləyir. Bu kimi sövdələşmə və müzakirələrdə iştirakınız yaxın gələcəyin planlarını həyata keçirməyə kömək edəcək. Şüpheli adamlardan uzaq olun. O xatan bu gün diqqət mərkəzində olma ehtimalınız həm şəkindən daha çoxdur. Bundan faydalanmağa çalışın, ideyalarınızdan danışın, müttəfiqləriniz kimi görmək istədiyiniz insanları maraqlandırmağa çalışın. Romantik münasibətdə təşəbbüsü ələ ala bilərsiniz. Bunun ardından mütləq yaxşılığa doğru dəyişiklik gələcək. Başqalarının uğursuz olduğu yerdə əzmkarlıqla uğur qazanacaqsınız. Bu gün bəzi xatanlar yaxın vaxtlara qədər onlara demək olar ki, qeyri-mümkün görünən işlərin öhdəsindən parlaq şəkildə gələcəklər. Axşam çox xoş sürprizlər vəd edilir. Sizə çox önəmli olan insandan xəbər ala bilərsiniz. Qəfil məlumat hadisələrin axarını dəyişəcək. Yeni müttəfiqlə yeni planınızın müzakirəsi üçün məhsuldar gündür. Axşam saatlarında romantika istisnə deyil. Sizi hadisələrlə dolu gün gözləyir. Gözləniləndən daha çox işləriniz olacaq və onların hamısı fərqli olacaq. Bəzi oxatanlar yolda yeni şeylər öyrənməli, digərləri isə əvvəllər bildikləri vərdişləri xatırlamalı olacaqlar. Ancaq bürcün bütün nümayəndələri sınaqların öhdəsindən mükəmməl gələcəklər. Uğurlu alışlar və maliyyə əməliyyatları, eləcə də sizi sevindirəcək iş təklifləri mümkündür gələrinizə əhəmiyyətli dərəcədə artırmaq fürsəti tapmağınız mümkündür. Kinorpa gözlənilməz səfərlər vəd edilir. Uzaqdan qonaqlar gəlib şad xəbərlər gətirəcəklər. Kifayət qədər mübahisəli gündür. İfadə etdiyiniz hər bir sözə ciddi yanaşın. Əks təqdirdə münaqişəli situasiyalara cəlb olunacaqsınız. Falçı və cadıgərlərdən uzaq olun. Oğlaq gün qeyri-adi ideyalar gətirəcək. Unutmayın, onların hamısı ilk baxışdan göründüyə qədər yaxşı olmayacaq. Buna görə də planınızı həyata keçirməyə başlamazdan əvvəl hərəkətlərinizin mümkün nəticələrini real qiymətləndirməyə çalışın. Təcrübəsnə iqtibar etdiyiniz dostlarla məsləhətləşə bilərsiniz. Ən yaxınlarınızla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər mümkündür. Sizə ən yaxın insanların niyə həmişə istədiyiniz kimi davranmadığına başa düşəcəksiniz. Bir daha keçmişin bəzi xoşa gəlməz hallarına düşünərək heç də hər şeydə haqlı olmadığınızı başa düşəcəksiniz. Bu gün əks cinsin nümayəndəsi ilə münasiyyətdə çətinliklər yaranacaq. Maliyyə işləri baxımından uğurlu gündür. Gəlir əldə edəcəyiniz gözlənilir. Axşam saatlarında dincəlin. İstirahəti evdən kənarda da edə bilərsiniz. Bu gün soyuq qanlığınız əsəbilik, impulsivlik və əsəbiliklə əvəzlanacaq. Qəlbədir ki, bəzi hallarda bu faydalı olacaq. Sizin təzyiqinizdən çaşbaş qalan başqaları gözəçdə gedəcək. Əvəllər çox da əlverişli görünməyən şərtlərlə razılaşacaqlar. Çalışın ki, yaxınlarınız sizin mənfi emosiyalarınızdan əziyyət çəkməsin. Sizə əziz olan insanlarla zərif davransanız, münasibətlərdə problem olmayacaq, hətta çoxdan davam edən bəzi çətinliklərin öhdəsindən gələ biləcəksiniz. Qarşılıqlı münasibətlərdən eləcə də işgüzar söhdələşmələrdə ulduzlar sizə dəstək verəcək. Böyük uğurlarınızın ilkin qığılcımları məhz bu təvrimdən etibarən start götürəcək. Dolca başqaları ilə ünsiyyət qurmaq nəzərə çarpan dərəcədə asanlaşacaq, çünki nəhayət onların ağlında nə olduğunu başa düşəcəksiniz. Ola bilər ki, sizdən gizlədilənləri təxmin edəcəksiniz. Bilmədən başqalarının sirlərini açacaqsınız. Heç kimə zərər verməmək üçün alınan məlumatlardan istifadə etməməyə çalışın. Daha sonra bunun üçün özünüzü dəfələrlər tərifləyəcəksiniz. Gün ailəvi səfərlər üçün əlverişli olacaq. Dostlarınızla, sevdiyiniz insanla və ya bəyəndiyiniz yeni tanışınızla bir yerdə çıxmaq da gözəl olacaq. Axşam romantik sürprizlər vəd edilir. Bütün diqqətə yönəldin. İşlərinizi tamamlamaq istiqamətində ətrafdakıların sizə mane olmasına imkan verməyin. Alış-veriş etmək, mühüm sənədləri imzalamaq olar. Dostlarla, köhnə tanışlarla ünsiyyət üçün əlverişli gündür. Bu gün təmkinli olmaq və təhrifatlara boyun əyməmək bacarığı sizə çox faydalı olacaq. Məs bu keyfiyyətlər sayəsində nəinki münaqişələrdən qaçmaq, həm də əvvəllər gərgin olan münasibətləri yumşaltmaq mümkün olacaq. Gözlədiyinizdən də çox işləriniz ola bilər, çünki siz təkcə özünüzün deyil, başqalarının problemləri ilə də məşğul olmalı olacaqsınız. Ancaq dərhal nəyə diqqət yetirməli olduğunuzu və nə gözləyə biləcəyinizi dərhal başa düşəcəksiniz. Buna görə də istirahət və yaxınlarınızla insiet üçün kifayət qədər vaxt olacaq. İxtiyarınızda olan bu maraqlı gündə səvap işlərinizin sayını artırmağa çalışın. Bu sonrakı proseslərin həllində sizə kömək edəcək. Mövcud problemlərə görə narahat olmağa isə dəyməz. Balı planlarınızı nəzərdən keçirin. Yəqin ki, bu gün siz prioritetlərinizi səhv təyin etdiyinizi və ya öz gücünüzə güvənmək əvəzinə şəraitə etibar etdiyinizi başa düşəcəksiniz. Ancaq işləri düzəltmək üçün hələ də gec deyil. Yeni tərzdə hərəkət etməyə başlayın, istədiyiniz nəticələrə tez nail olacaqsınız. Gün sizi xoş görüşlər, eləcə də son vaxtlar darıxdığınız insanlarla münasibət qurmaq fürsəti ilə sevindirəcək. Bəzi balıqlar mübahisədə olduqları şəxslərlə barışa, köhnə əlaqələri bərpa edə biləcəklər. Sonradan peşman olacağınız sözlər deməyin. Planlaşdırılmamış xərclər mümkündür. İsrafçılığa yol verməyin, qənaətçi olun. Münasibətlərin gərginləşməsinə yol verməyin. Fikrinizi deməyə çalışarkən qarşı tərəfin qəlbinə toxunmayın. İşə diqqət yetirmək çətin olacaq. Ətrafınızdakılar isə diqqətinizi həmişəkindən daha tez, -tez dəyiydirəcək və ciddi ahvala dərhal köklənmək mümkün olmayacaq. Buna görə də səhər saatlarında ciddi bir iş götürməmək, biraz gözləmək daha yaxşıdır. Uzaqdan xoş xəbərlər istisna edilmir. Onlar maliyyə və əmlakə aid olacaqlar. Günün ikinci yarısında ruh yüksəkliyi hiss edəcəksiniz. Yeni ideyalar parlaq görünə bilər, lakin onların həyata keçirilməsinə başlamazdan əvvəl hər şeyi düşünməyə və ölçməyə dəyər. Köhnə tanışlarla məsləhətləşmək artıq olmaz. Şübhəsiz ki, planlarınızı necə həyata keçirəcəyinizi söyləyəcəklər. Əksər məsələlərdə gün sizin xeyrinizə işləyəcək. şəxsi işlerinizde müsbət rol oynayabilecek insanlarla da rastlaşacaksınız. Unutmayın ki, hazırda uğurlarınıza gedən yolun astanasındasınız. Kanala abone olup beğenmeyi unutmayın. Hemçinin fikirleriniz bizim için çok önemlidir.